Din uğrunda, vətən uğrunda başlar Kərbəla şəhidləri, Seyyid-i Şəhəda İmam Hüseyn əleyhissalam yarı ənsarı əshabı olmaqla Qarabağımızın azadlığı uğrunda canlarını fəda vermiş igid, cəsur, qəhrəman şəhidlərimizin ruhlarını səlavatla yad edək. Bugün cümə günüdür, zəmanı imami, ağamız imami zəman əleyhissalamın zuhurunun təcilinə bizlərin xəta nöqsan günahlarımızın bağışlanıb, o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvat zikr edək. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim. Rabbi şrah li sadri və yessir li əmri və hlul uqdatan min lisani yafqahu qawli. Elhamdülillahi-llazi əmərna bil-infaq və va'ada li ahli-l-infaqi el-cennah. Qala'l-hakim fi muhkam kitabihi'l-kerim. أعوذ بالله من الشيطان اللعين الرجيم لن تنالوا البر حتى تنفقوا مما تحبون وما تنفقون من شيء فإن الله به عليم صدق الله العلي العظيم Peyğəmbər aldı, Peyğəmbərə sələb alsı ki de Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, səsimizi eşidən, bizi izləyən hər kəsə. Allahdan diləyək, etdiyimiz duaları, qıldığımız namazları, qəlbimizin dərinliyində olan hacətləri, mətləbləri ki, Rəbbimizə agahdır, dilə gətirməyə hacət yox. Allah barəmizdə xeyirli olan hər bir şeyi bizlərdən qəbul eləsin. Və bildiyimiz kimi artıq yola düşən əzizlərimiz düşüblər ağamız İmam Hüseyn əleyhissalamın yarı ənsarının qarşıdan əzəmətli ziyarəti gəlir. Bəziləri arzu edirdi, amma bu il nəsib olmayıb, bəziləri heç gözləmirdi, nəsib olub. Bəzən də görürsən, adam hazırlaşır, hər şey hazır, amma gedə bilmir. Hər halda biz işin hikmətini, sirrini Rəbbimizə həvalə etmişik. Barəmizdə xeyirli olan nədirsə, yalnız, yəni hətta bu halın belə şahidləri olmuşuq ki, aeroporta qədər, təyyarəyə qədər bəzən minilib, amma görsən, təyyarə qalxmayıb, uçmayıb və s. Bir sözlə, mühüm olan insanın qəlbinin orayla bağlı olmasıdır, qəlbinin orayla döyünməsidir. Allah hər birimizə arzu edən hər kəsə o əzəmətli ziyarəti nəsib etməyi, ziyarət etməyi nəsib etsin inşallah. Bəli, möhtərəm möminlər, əziz məscidimizin sakinləri, daimi gələn möhtərəm məscid əhli, bugün sizinlə Qur'an-ı Kerimdə çox təkidlə sifariş edilən və 72 ayədə Rəbbimiz tərəfindən bizə deyilən infaq haqqında Allah verdiyi maldan onun yolunda infaq etməyi, nəfəqə verməyi, xərcləməyi, ehsan etməyi ki, təkidlə bizə sifariş edib o mövzuda. Yəni, infaq nədir? Və infaq etməyin gözəlliyi. İlk olaraq, Qur'an-ı Kerimin mübarək Ali İmran surəsinin 92-ci ayəsi ilə sözümə başlayıram. Bismillahirrahmanirrahim. Lən tənalül birrə həttə tunfiqunə mimmə tuhibbun və mə tunfiqu min şeyin fə innəlləhə bihi alimmə. Uca Rəbbimiz sonuncu Peyğəmbərimizə buyurur ki, insanlara söylə ki, onlar öz sevdiklərindən
onlara ən çox əziz olan, sevimli olan, çox istədiyi nələrdənsə infaq etməyincə nəfəqənin və infaqın gözəlliyini onlar bilə bilməzlər. Yəni, insan ən çox sevdiyindən, ən çox bağlı olduğundan keçə bilərsə, o zaman infaqın dadını, onun ləzzətini, onun gözəlliyini bilmiş olar. Ayənin davamında buyurur, وَمَا تُنْفِقُوا مِنْ شَيْءٍ فَإِنَّ اللّٰهَ بِهِ عَلِيمٌ Siz hər nədən, az, çox, gecə, gündüz, kimə, necə, hansı şəkildə, formada infaq edirsinizsə, sizin Rəbbiniz ondan xəbərdardır, agahdır. Azdan da, çoxdan da, gizlin də, aşkar da, gecə də, günüz də, hətta verdiyiniz sədəqələrdəki niyyətlərinizdən belə o agahdır. Ona görə niyyətimizi xalis edək, niyyətimizə sədəqə verəndə, ehsan edəndə, infaq edəndə başqa riya, göstərici, şan, şöhrət, mənim adımın çəkilməsi və s. bu kimi qatqılarla o gözəl əməlimizi, savablı əməlimizi heç və puç etməyək. Bəli, Qurani Kərimin digər bir ayəti şərifəsinə baxmış olsaq, Əl-Bəqərə surəsinin elə ilk ayələri Bismillahirrahmanirrahim bir çoxlarımızın dilinin əzbəridir. Əlif, lə, mim, bu rumuzat-ı Qurandır, Peyğəmbərlə Allah arasında olan şifrələrdir, kodlardır. Bizə bəlli deyil. İkinci ayə və üçüncü ayətdə buyurur, Zəlikil kitabu lə reybə fihi hudən lil muttaqin. Bu Qurani Kərim, bu kitab bir kitabdır ki, təqvalıları düz yola yönəldər, istiqamətləndirər. Əlləzinə yu'minu müttəqilər kimdir? Allah onların sifətlərini zahidir. Əlləzinə yu'minunə bilqayib. Birinci xüsusiyyətləri. Qeybə inanırlar, yəni biz Allahı görmədən Allaha əqidə bəslənmişik. Niyə Peyğəmbər səlavatullah səhabələrinə deyərdi, ləqqini səlamə alə ixvani, mənim salamımı mənim qardaşlarıma çatdırın. Soruşanda ki, ya Rasulallah, sənin qardaşların kimdir? Buyurdu ki, ahirət zamanda bir qövüm, bir tayfa, bir dəstə, ümmətimdən gələr ki, onların bizə olan əqidəsi, etiqadı, inamı, imanı ağ vərəqin üstündəki qara yazılardan ibarət olar. Biz nə imam görmüşük, nə Peyğəmbər görmüşük. Amma kitabdan oxuyub ona etiqad bəsləmişik. Amma Peyğəmbər salavatullahı, məsum imamları sağlığında belə görən insanlar sağ ikən görsən əqidələri dönük oldu, verdikləri vədləri tutmadılar, sağ ikən belə əksinə getdilər və yolu azdılar. Buyurur, müttəqilər onlardılar ki, əlləzinə yu'minunə bilqayb. Birinci xüsusiyyətləri budur ki, onlar qeybə inanırlar. İkinci, və yuqimunə salat, namazlarını qılarlar. Üçüncü, وَمِمَّا رَذَقْنَاهُمْ يُنْفِقُونَ Onlara verdiyimiz mallardan infaq edərlər. Deməli, müttəqinin əsas üç xüsusiyyətini uca Rəbbimiz bu ayədə qeyd edir. Birincisi, qeybə inananlar. İki, namazlarını qılanlar. Üç, Allahın onlara verdiyi mülkdən, sərvətdən, maldan infaq edənlər və digər ayət şərifə mübarək İbrahim surəsinin 31-ci ayəsi. Həzrəti İbrahim Xəlilullah özü infaq əhli idi. Xəlilullah, yəni Allahın dostu. Bir dəfə də olsun süfriyə qonaqsız əyləşməzdi. Nahar vaxtı olanda, süfrə açanda
bir ətrafı gəzərdi, baxardı, bir nəfər tapardı, süfrəsində əyləşdirib onunla təam edib sonra. Nə qədər gözəllik, nə qədər mənəvi rahatlıq insan Allah verdiyindən Allah üçün verə. Allah verdiyindən onun yolunda. Baxın, o paxıl insanlarda bu dad, bu infaqın dadı, ləzzəti olmadığından onlar belə düşünürlər ki, əlimdəki verməklə azalır. Bəzən əslində, əgər onun dadını insan dadmırsa, problem insanın özündədir. Məsələn, bunu daha şəffaf aydın olsun deyə anlaşılan bir misal örnək çəkək. Balın xüsusiyyəti məlumdur ki, bal şirin olur da, tuş bal olmaz ki. Adam naxoş deyanda, bəzən görsən, balı udanda, yiyəndə bal da acı dadır. Burada əslində bal acı deyil, sənin boğazın, o acı sənin özündəndir. Bəzən də insan bu gözəllikləri etdiyi iş özü gözəl ola bilər. Amma sənin niyyətin o gözəl işi xarab eləyə bilər, zayi eləyə bilər, gözəllikdən çıxara bilər. Ayət-i şərifədə Uca Rəbbimiz nə buyurur? وَلَا تُبْتُلُوا صَدَقَاتِكُمْ بِالْمَنِّ وَالْعَزَى Verdiyiniz sədəqələri, yaxşılıqları, ehsanları, infaqları qarşı tərəfə minnət vurmaqla heçə endirməyin. Qarşı tərəfə əziyyət verməklə, məsələn, birinə bir yaxşılıq eləyirsən, sənə hörmət eləyir, hörməti saxlayır, hər şey qaydasında yolundadır. Amma indi bir səhvin olanda, səhvi sənə deyəndə onu qəbullana bilmirsən, deyirsən, mən sənə filan şey eləmişəm, amma sən bunun qarşılığında durub mənə nə söz deyirsən. Yəni, bir sözlə, verdiyi sərk eləməklə necə sirkə balı zay eləyər, xarab eləyər, sənin də bu hərəkətin, bu ifadın, bu sözün sənin o etdiliyin yaxşılığı, öz-özlüyündə əməl yaxşı əməldir. Gözəl əməldir. Amma sənin ona baş sərk eləməyin, minnət vurmağın, əziyyət verməyin, gözəl əməli neyir? Heç eləyir, hədər eləyir, puç eləyir, xarab edir. Uca Rəbbimiz İbrahim surəsinin 31-ci ayəsində buyurur, قُلْ لِعِبَادِ الَّذِينَ آمَنُوا يُقِيمُونَ السَّلَاةِ وَيُنْفِقُونَ مِمَّا رَدَقْنَاهُمْ سِرًّا وَعَلَانِيَّةً مِنْ قَبْلِ اَنْ يَعْتِي يَوْمٌ لَا بَيْعٌ فِيهِ وَلَا خِلَالٌ Ya Peyğəmbər, de mənim o bəndələrimə ki, onlar ki, iman gətiriblər, namazlarını qılırlar, onlara verdiyim ruzidən infaq edirlər, sirrən və alaniyyətən. Həmi gizlində, həmi də aşkarda. Baxın, o el məsəli var. Deyərlər ki, sağ əlim verdiyin gərək sol əl, hamımız bu məsələ əzbər bilirsiniz də, bilməsin. Amma bəzi yerdə bilməsi tövsiyə edilir. Məsələn, tutaq ki, bir xeyrxah iş görülür. Sən ona onun ehtiyaclı olduğunu gizlində versin, heç kəs bilməz. Amma el gözünə verməkdə məqsədin özün o işə yardım etmə niyyəti ilə deyil, insanlar da bilsin, məlumatlansın deyə köməklik və yardım etsin, bu baxımdan sən onu aşkar etməyin, aşkara verməyin daha gözəl tövsiyə olunur. Çünki sən onu aşkara vermiş olarsan, başqası görür, başqası da köməklik edər. Yəni, burada görünən və bilinən budur ki, insanın niyyətinin o saflığı, insanın niyyətinin xalisliyi daha önəmlidir. Yəni, bir dəfə sən aşkarda özü göstərmək üçün verərsənsə, bu niyyətini gözəl əməli zayi eləyər. Amma bir dəfə aşkarda verirsən ki, başqaları da görsün bu xeyir aksiyasına qatılsın, bunun özü özlüyündə savabdan başqa
gözəllikdən başqa bir şey deyil. Mühim olan niyyətin saflığı, niyyətin xalisliyidir bu əməldə. Ya Peyğəmbər, mənim o bəndələrimə de ki, onlar ki, iman gətirib, namazlarını qılıblar, onlara verdiyim ruzilərdən istər aşkara, istər gizlində ki, infaq edirlər mənim yolumda, nəfəqə verirlər, o gündən öncə bu işi etsinlər ki, həmin gün nə? Qiyamət gününə işarə edir. O gün nə? Alqı, satqı, alver etmək olacaq, nə də ki, dost, tanış insana yardımçı olacaq. Yəni, o gündən öncə, qiyamət günündən öncə bizə tövsiyə olunur ki, Allahın bizə verdiyindən Allah yolunda nə edək? Biz infaq edək. Bəli, bir qəlbi sevindirmək insanların qəlbinə sürur, sevinç hissini daxil etmək özü ibadətdir. Ona görə çalışaqın Allah verdiyindən Allah yolunda verən əlimiz olsun. Quranın Əl-Bəqərə surəsinin 261-ci ayəsində möhtəşəm bir ayədir. Doğrudan da ayənin gözəlliyi ilə onun ifadələrindən, kəlmələrindən ümumi bir ayədir. Amma sanki infaqı tam bütövlükdə ehtiva etmiş bir ayədir. Uca Rəbbimiz buyurur ki, Məsəlüllədinə yunfiqunə əmvaləhum fi səbilillah. Bunu mən demirəm, amma bəzən insan bir sözü deyir, fikrini ifadə etmək üçün bir təşbih, bir bənzətmə, bir məsəl gətirir ki, sən o ifadəni tam tamına, nöqtə vergül, necə o məsəldə tam analiz təhlil edə bilirsən. İnfaqın gözəlliyi və özəlliyini Allah bu ayət-i şərifədə net olaraq, qısa, konkret, tam, açıq bir şəkildə ifadə etmiş. Deyir, istəyirsiniz, biləsiniz, infaq edənlər, Allah yolunda nəfəqə verənlər necə bir gözəlliyə malikdir, necə bir artıma malikdir? Məthəlüllədinə yunfiquna əmvaləhum fi səbilillah kəməthəli həbbətin. Yəqin ki, burada əksəriyyəti rayon əhli olduğundan olmasa da belə təsərrüfatdan məlumatlı olan insanlardır. Ola bilər ki, həyətində əkin sahın yoxdur, amma ki, əkinçilikdən məlumatlısan. Bəzi o ilahi nemətlərin qüdrətləri bəzən bir yerdə görürsən, bir ağac əkirsən, gülçi, lazımı dərmanlarını, nələr lazımdırsa, onun mümbit şəraitdə bəsləniləcək, nələr lazımdırsa, hamısını edirsən, suyunu vaxtı-vaxtında, dərmanını vaxtı-vaxtında, bir sözlə lazım olacaq azot, hər bir şeyi, amma o inkişaf etmir. Amma bəzən görürsən, elə bir ağac ki, o qayğısız əmələ gəlməz, elə bir yerdə heç əkməmsən, böyüyür, bar da verir, onun və yaxud bar verən ağac dörsə, onun kölgəsindən belə istifadə edirsən. Yəni, bir sözlə Allah öz qüdrətini, bəzən görürsən, bir daşın, qayanın, bilmən fikir veribsiz yoxsa yox, adətən o dağlıq ərazilərdə bu tam aydın şəkildə görünür. Bir qaya parçasının bir küncündə biraz torpaq yığışıb, yağış yağıb, biraz orada su, orada bir ağac çıxıb, tozlanma, küləy hardan gətirib, onu bəsləyən Allah, onun altında məsələn baxırsan ki, heç qayanı dəlib keçəcək rişələri, onun kökü yox. Amma uca Rəbbimiz o qayanın bir küncündə, heç ona vaxtı-vaxtında su verilməyən halda bir ağacı, meyvə ağacıdır, bar da verir, barından da istifadə edirlər. Ayət-i şərifədə buyurur ki, onlar ki, Allah yolunda infaq edirlər, elə bil ki, bir buğda dənəsi, buğdanın dənəsi ki, hər kəs bilir də, danəsi,
Ənbətət səbə sənabilə yerə düşüb, ondan 7 sümbül əmələ gəlib. Yəni, bir buğdadan 7 sümbül əmələ gələ bilir. 7 sümbül. Fi kulli sümbülətin miətə habbə və hər bir sümbüldə də 100 danə buğda. Təsəvvür elə, yerdə birdən idi. Bir dənədən 7 sümbül, hər sümbüldə də 100. Nəticədə bir sümbüldən nə qədər? 700 sümbül Rəbbimiz xəlq etdiyi halda, əslində bu onun çoxluq göstəricisidir, dərəcəsidir ki, Vallahu yuzaifu limən yaşa'u, Vallahu vasiyun alim. Buyurur ki, Allah beləcə o infaq edənin malını da artırar. Yəni, bizi şuurlu şəkildə anladır ki, bir buğda 7 sümbül, hər sümbüldə 100 danə buğdanı yaradan Allah o bir dənədən yaratdığı halda sənin o bir manatı 700 manata endirə bilər. O 1000 manatı da artdıqca arta bilər. Ona görə elə düşünməyək ki, biz verməklə azalar. Verməklə Rəbbimiz onu artırar. Çoxundan çox verərsən, azından az verərsən. İmkanın olanda 10 manat verərsən olmaz, 10 qəpik verərsən. Əgər heç 10 qəpik vermə də imkanın olmasa, gözəl söz özü də elə ehsandır, nəfəqədir, sədəqədir. Çalış insanlara gözəl söz deməyi bacarasan. Çalış insanlara xoş münasibət bəsləməyi bacarasan. İstər ailədə, istər cəmiyyətdə, büsbütün olduğun yerdə, işdə, kollektivdə çalış mehriban olmağı özvə adət edəsən. Bunlar insana fayda verər və insana üstünlük gətirər. Hədislərdə var. Əbu Təlhə Peyğəmbər salavatullahın səhabələrindən olub, Mədinəli olub, Ənsardandır, o ki, mühacir Məkkədən Peyğəmbərlə Mədiniyə gələnlərə deyirlər. Ənsarsa Peyğəmbəri Mədinədə qarşılayanlara deyirlər, mühacir və Ənsarlar. Bu özü Ənsardan idi, yəni Mədinəli idi, Peyğəmbəri qarşılayanlardan idi. Bunun bir xurma bağı var idi. Çox səfalı idi, çox gözəl idi. Mədinə cəmatı bunun xurmasından danışardı. Bu xurma bağından, bunun gözəlliyindən, səliqəsindən, səfasından. Deyir, orada bir çeşmə var idi, bulaq var idi. Ağa Rəsulullah gələrdi, ara sıra o bulaqda dəstəmaz alardı, həmin o bulaqdan meyl edərdi, onun suyundan içərdi və Əbu Təlhənin özünün də bu bağdan çox xoşu gələrdi. Neçə xurma bağı var idi, amma bağların gözü, yəni ən görkəmlisi, ən çox xoşuna gələni bu idi. Və bir gün gəlir Allah Rəsulunun yanına, buyurur ki, ya Rəsulallah, mənim bu bağa çox əlaqəm var, çox eşqim var, mən bu bağı çox istəyirəm. Yəni, neçə bağım var, amma bunların içərisində ən çox mən bu bağa eşqim var. Baxın, sözün həqiqi mənasında insanın bir məqama çatması üçün bəzən seçim qarşısında qalır, yol ayrıcında qalır. Orada ən çoxduğun, çox sevdiyindən, aşıq olduğundan vaz keçə bilirsənsə, sən ucalacaqsan. Məsələn, bunun bariz nümunəsi İmam Hüseyn əleyhissalamın aşurasında özünü göstərir. Nə qədər hadisələr olub ki, ailəyə görə adam geri çəkilib. Övlada görə dayanıb. Yəqin ki, nə demək istədiyimi o şərəf və ləyaqət daşıyıcısı olan böyüklərim, əzizlərim xüsusilə atalarım başa düşür mən nə demək istəyirəm.
Amma böyük insanlar ali məqama çatması üçün böyük imtahanlardan keçirlər. Yəni, sıradan bir imtahanla insan yüksək məqama sahib ola bilməz. Bu dünyanın bir hikməti, əsrarı var. Ali məqama, zirviyə yüksəlmək üçün, o məqamı fəth eləmək üçün sən bir çox sınaqlar qarşısında özdə ən çox istədiklərindən. Məsələn, bunun üçün nə qədər misallar saymaq olar? Baxsaq, Həzrəti Yaqub əleyhissalam oğlu Yusifin Allahı da sevirdi, amma Həzrəti Yusifə balalarının içərisində daha çox eşqi vardı. Amma imtihanı elə kimi ilə oldu? Oğlu Yusiflə ağlamaqdan gözləri tutuldu. Gözlərinin ağı qarasına üstünlük çaldı, qələb elədi. Bir sözlə, bu Əbu Təlhə gəlir Rasulullahın yanına, Ya Rasulallah, mən istəyirəm bu bağa ki, bu qədər eşqim var, əlaqəm, sevgim, məhəbbətim var. İstəyirəm bunu Allah yolunda ahirət zəxirəm, azuqəm olsun deyə bunu infaq edəm. Peyğəmbər salavatullah buyurdu, bəxin, bəxin zaliki, malun rabihunləki. Mübarək olsun, xoş olsun sənin halua ki, sən bu bağla elə bir alver elədin, elə bir ticarət elədin, elə bir qazanc gəlir əldə elədin ki, bunun tayı bərabəri yox. Çünki insan sevdiyindən keçməsi, sevdiyini qurban verməsi böyük ruha sahib olması nəticəsində olar. Və Peyğəmbər salavatullah buyurdu ki, Əbu Təlhiyə, mən məsləhət görürəm ki, bunu elə öz qohumların və qonşuların arasında böləsən. Çünki insanın sərvətində, malında, mülkündə qonşunun və qohumun gözü olur adətən. Səni tanımayan, sənə qıraq yad adam o qədər malın hesab kitabını aparmır. Heç sən onun üçün bəzən heç maraqlı olmursan. İnsanın elə başına nə gəlir? Bəzən qonşudan, qohumdan gəlir. Peyğəmbər salavatullah buyurdu ki, tövsiyəm budur ki, bu Allah yolunda bu ticarəti elə qonşular və qohumlar arasında böləsən. Bəli, müminlər, müsəlmanlar, infaq məsələsi dinimizin ən əsas və təkidlə bizə tövsiyə edilən məsələlərindən biridir və qarşıdan da bildiyimiz kimi artıq bir 10 gündən sonra İmam Hüseyn əleyhissalamın ərbəyini 40-cı günüdür. Allah ömürdən vəfa qılsa, ömrümüz yetsə, bizdə azimi ziyarəti ərbəyin səfər üstündür. Allah bütün ziyarət arzusunda olanlara ağamız İmam Hüseyn əleyhissalamın ziyarətin nəsib eləsin. Allah gedənlərə, dübarə getməyənlərə elə bu il, hər il nəsib eləsin inşallah. Amma biz bir dəfə bu barədə danışmışdıq, amma mövsümüdür və yeridir deyə Ərbəyin zəvvarlarına bir neçə məsum imamlarımızın kəlamlarından iqtibas etdiyim, əldə etdiyim, xülasələşdirdiyim bir neçə tövsiyəni vurgulamaq istəyirəm və elə sözümü də onunla tamamlayam. İnfaq məsələsində elə Ərbəyin günü biz gedmədən burada da imam üçün infaq eləyə bilərik. Gedənlər orada da edə bilər. Amma ilk tövsiyəmiz budur ki, əgər biri istənilən ziyarətə xüsusilə Ərbəyin mövsümüdür deyə Ərbəyinə gedənlərə ilk tövsiyəmiz budur ki, insan ilk öncə ailəsi ilə, xanım gedirsə kişi ilə, kişi gedirsə xanımla, balaları ilə, çevrəsində olan dostlar, qardaşlar, qohumlarla halallaşsın. Çünki səfərdir, insan
Bilmir nə olar, nə baş verər, nə hadisələr olar. Amma hər halda halallaşmaq, nəinki istər səfər oldu, istər belə, ölümün nə zaman gələcəyi bəllidir. Əl-əcəl yəti, bağtətən və qəflətən. Ölüm anı və xəbərsiz gələr deyə biz bütün bizə yaxın olan, bilərəkdən, bilməyərəkdən onun qəlbinə toxuna bilərəm. Bəlkə sənin məqsədin heç o olmayıb, mən öz həyat təcrübəmdə şahidim olmuşam. Məsələn, bəzən bir sözü xoş zarafatla, çərçivədən çıxmamaqla, məsələn, bir qardaşı nəzərdə tutub demişəm. Heç o qardaş narahat olmayıb, başqa bir qardaş bir neçə gündən sonra deyir, neçə gündə özümə gələ bilmirəm. Deyirəm, niyə qurban olun? Deyirsən, o gün bir söz dedim, məni o söz tutdu. Onu mənə təklikdə də deyə bilərdin, onu cəmaat içində. Deyirəm ki, qardaşım, birincisi, heç mən səni qəst edərək bu sözü deməmişəm. İkincisi də ki, bəs biz qardaşıq, dostuqsa, iki gündü, üç gündü niyə narahatsan? Elə orada deyərdin, orada da izahatın. Bəzi sözləri demək lazımdır. Doğrudan da ola bilər ki, biz həqiqəti olduğu kimi başa düşməyək, yanlış təsəvvürdən başqalarını elə biz haqsızlıq etmiş ola bilərik, onun haqqına biz girmiş ola bilərik. Deməli, birinci tövsiyə halallaşmaq. İki, əgər kimləsə küslüsənsə, barış sonra bu yola hərəkət elə. Çünki istər-istəməz yol boyu o insan qəlbivə gəldikdə, yadua düşdükdə kin-küdurət baş verəcək. O narahatçılığı hiss eləyəsən. Bu mənəvi yolda, bu mənəvi eşq səfərində gərək o kimi hallar olmasın. Deyə bilərsən ki, günah ondaydı, səhv ondaydı. Qardaş, həmişə elə sən düz olası deyilsən ki, məyər sən Rəbbinə qarşı səhv eləməmsən, xətalar eləməmsən, çaşmamsan, günah eləməmsən, bugünün özü necən də hələ də? Əgər sən o səhv eləyib günah ondadır deyə üzrxahlıq eləməyəsən, və sənin bu qədər səhvləri Allah keçirsə, sənə qarşı səhv edəni sən də keçməyi bacarmalısan. Eybi yox, sən Allaha xatir bir addım ona doğru addım at və barış sonra. Ola bilər sən addımı atandan sonra barışmazsa, yenə də Allah qatında yanında sən savabı da qazandığı da qazanmışsan. Üçüncü, bu məsələlərdə niyyətin xalis olmağıdır. Yəni, bəzən insanların bu səfər boyu, ziyarət boyu müəyyən, mən bəzi şeylər biraz üstörtülü deyəcəm, çox da bu məsələni çılpaq şəkildə vurgulamaq istəmirəm. Əslində, bu yerlərin deyilməsi nisbi yanaşmadır. Məsələn, Kərbəlayı deyirlər, yəni Kərbəlanı gedib görən. Nisbət şəkildisidir də, o axırda işlənən. Amma mühüm Kərbəlada olmaqdır. Mühüm Kərbəlanı yaşatmaqdır. Əgər Kərbəlayı olmaq mühüm olsaydı, elə Şimr ibn Zülcövşən, Ömər ibn Səd, digər o məlumlar da elə Kərbəlada idi. Amma onlar Kərbəlada ola-ola imamın başını kəsdilər. Balalarının başını kəsdilər. Yəni, mühüm olan Kərbəla abu havasında olmaqdır. İmam Hüseynin ətri ilə ətirlənməkdir. Onun hədəf və məqsədi ilə hədəf və məqsədi o köküsdə istiqamətləndirməkdir. Bir sözlə, niyyət çox mühümdür. Bəzən acı həqiqət də olsa, biri məsələn də görürsən, bu günümüzün acı həqiqətlərindən də bu mövzuya çox toxunmaq istəməzdim, amma nə edək ki, əfsuslar olsun, qarşılaşırıq. Bax, bu üçüncü problem oradadır, niyyət məsələsi. Məsələn, birinə olduğu kimi müraciət eləməyəndə adam narahat olur. Yəqin ki, sizlər də hal şahidi olubsunuz, mən üstörtülü dedim, yəqin ki, Arifə işarə anlamında bildiniz nə deyirəm.
Bir cür müraciət edəndə deyir və mən filan yerdə olmuşam, mənə ver, niyə belə müraciət edirsən? Az qalır adamı biraz ağır sözlə deyə. Burada bu niyyətin xarablığı elə münasibətdən bəlli olar. Elə hesab edirəm, başa düşdüz nəyə mənşan. Çox da bu məsələni açıq demirəm ki, biraz dində olmayanlar, dində olanlara bəzi sözləri açıq ifadə ilə müraciət etməsin deyə. Üçüncü niyyət, niyyətimizi xalis etməliyik. Bu səfərə çıxanda Allah bu yolda imamlarımız olub, əsrlər karvanı gedib, əli zəncirli, boynunda zəncir, qolunda, əyağında, onlar gedib, mən də o yolu gedirəm deyə. Və ən mühüm məsələlərdən biri yol boyunca mehriban, sevgi ilə, təbəssümlə, qurban olum, başva dönüm, canım sənə qurban, cana can deməklə candan can əskilməz, mən sənə qurban olum deməklə mən ölmərəm, canım məndən alınmaz. Mehribanlıq, inanın, bu mehribanlığın o yaratdığı fəzadakı gül çiçək heç bir təbiətdə bitməz. Mehriban olmaq və beşincisi, mübahisədən, davadan, dalaşdan uzaq. Yol boyu bəzən görürsən bir-birinə olmazın, qalmazın sözün. O məlum şeytan bir yoldan qazandığı səndən al. Mən 2006-dan keçən ili, o birisi ili çıxma şərti ilə sərasər indiyənə qədər Ərbəyin ziyarətini Allah ömürdən nəsib edib gedirik. Bəzən inanırsınız, mən hal şahid olmuşam, 18 gün, 17 gün, 20 günə qədər yol gedib gəlmişik, gömrüyə qədər, gömrüydə əlindən verib hər şeyi. Yəni, heç evə tam dürüst gətirib çıxarda bilməyib. Elə orada da qoyub qazandığın qayıdıb. Mən bəzi şeylər üstə örtülü deyirəm. Amma bu həqiqətdir. Yol boyu çalışın mübahisədən. Biri görürsən, bir söz deyir, sən də desən, alovlanacaq, denən Allah razı olsun. Yaxşı, bağışla, mən səhv elədim. Halbuki, səhv eləyən odur, ha? Sən deyəsən, yox elə, mən həqiqəti ispatlamaq üçün sona qədər gedəcəm, orada görərsən, bəzən elə sözlər işlədərsən, bəzi elə hərəkətlər eləyərsən, o yola layiq olmaz. İmamın zəvvarına yaraşmayan bir ifadə olar, yaraşmayan bir hərəkət olar. Və bir də 6-cı tövsiyə, yol boyu israfdan özünüzü qoruyun. Bəzən görürsən, biri heç azmayıb. Xörək paylayırlar yol boyda da 90 kilometrli süfrədir. Sağlı, sollu açılıb. Dünyada bənzəri olmayan bir süfrədir. Namaz vaxtı görsən, 90 kilometr cəmaat namazı. Hər yerdə tərtib olunur. Dünyada 90 kilometrlik süfrə yoxdur. Amma gecə, günü, səhər, axşam, istənilən saatda getdiyin yerdə hamı qabaqla çıxır, təklif eləyir. Deməyim odur, birincisi doyum qarına yeməkdən çəkinin, çox su içməkdən, çünki o yolu gedənlərə nə su veriblər, nə də ki, xörək veriblər. Biraz bari o üç günü onların halını dərk edək. Onların yaşadığını yaşayaq. Mən demirəm, acsuz get, yox. Amma israfa varma, azmamısansa, nəfsün qurbanı olub elə başından biraz yeyib tullama yenə. Atma yenə. Doğrudan da acmısansa, al ye yenə. Sudur. Paylayırlar, alım, biraz içim tullayım. Kulu və şrəbu və la tusrifu. İnnallaha la yuhibbul musrifin. Yiyin üçün israf etməyin. Çünki həqiqətən Allah israf edənləri sevmir. Dost tutmaz. Allah dostu israfa varmaz. Və 7-ci məsələ yol boyunca ibadət məsələlərinə son dərəcə diqqət etmək lazımdır.
Xüsusilə də namazları cəmaatla qılmaq. Bəzən görürsən, azan verilir, tutaq ki, sən 100-cü əmudda dayanmalısan, 95-dəsən, deyirsən, bir 5 əmudda sütunda gedim, dayanaram. Ən gözəli İmam Hüseyn əleyhissalam Aşura günü nə buyurdu? Dedi, mən öz cəddim Rəsulullahın diyarından çıxmışam ki, Allahın əmrini insanlara çatdırım, əmri bi məruf eləyim, nəhyəz münkər və namazı insanlara. Yəni, o yolun şəhidi namaz yaşasın deyə şəhadət zirvəsinə ucalıb, sən filan əmrda çatım qılım deməyin biraz onun o fəlsəfi baxımından uyğunsuzluğunu edirsən. Və 8-ci tövsiyə, yol boyu çalışın, zikr edin. Onsuz da 50 yaşında qatılmışsansa, 40 yaşında, 25 yaşında, hansı yaşda ziyarətdəsənsə, onsuz da o il qədəri danışırsan, bari yolda adi zərurət yaranmadıqca, burada da elə 10 ildir tanıyıram, əskərliyi danışıb qutarmırsan, o 3 günü də elə orada elə çatana bir əskərlikdə hələ məlumdur dediklərin olub-olmayıb və Allahul alim. Yəni, adam 1 il 2 il əskərlikdə olur, 15 ildir danışır, bu hələ qutarmır. Ta o yolda da gedib o şeyləri danışma. O lətifələri, tamam bəzi şeyləri, üst örtülü deyirəm, o lağlağa yeridir, gülümsəmə yeridir, o məsələnin mahiyyətin dərk elə, o yolun əzəmətin dərk elə, daim zikr ol, dilin zikrlə, təsbih əlində olsun, ya belə, lə iləhə illallah, qədəm atanda subhanallah, əlhamdülillah, lə havlə və lə quvvətə illa billah, əstəqfirullah, bildiyin zikirləri de, nə qədər mənəvi abu hava olar. Hər addımında sən zikir eləyə gedəsən. Və 9-cu, çalışma sürətlə gedəsən. Bəzən görürsən, elə əzizlər, cavan, qoca fərq eləməz, orta yaşlı, bir günə, gün yarıma dayanmadan gedir çatır. Amma tövsiyə olunan budur ki, o yolu çox da sürətlə getməyəsən. Yəni, o yoldakı mənəvi abuhavanı hiss eləyəsən. Zatən, sən məsələn, 3 günkü yol nəzərdə tutulubsa, hələ Ərbəyinə bir neçə gün qalmış və Ərbəyindən sonra da bir neçə gün Kərbəlayı müəllada qalırlar. O yoldakı mənəvi abuhavalara diqqət elə, yaşlı insanların, bəzi insanlar görürsən, atasın belində aparır, anasın kürəyində aparır. Bəzən görürsən ki, əyəqi yoxdur, çəli ilə gedir, sürünə-sürünə. Bir sözlə, oranın özünün bir möhtəşəm abu havası var. Və sonuncu tövsiyə, ən önəmli tövsiyələrdən biri, ziyarət zamanı başqalarını incitmə. İncitmə ziyarət edərkən, nəinki yolda sözünlə, hərəkətünlə, bu başqa, onu izah elədi. Belə bir fikir formalaşıb ki, əli zərihə vurmasın, ora toxunmasın, sənin ibadətin qəbuldür. Təcrübədə mən şahid olmuşam, bəzən gəlmişik, at elə zəvvardır, hönkür-hönkür ağlayır, ay anam, ay bacım, ay atam, ay qədəş, niyə ağlayırsan? Deyir, iki dəfə cəhd elədim, əlimi ora vura bilmədim. Hə, mənim ziyarətim qəbuldür. Demək, imam istəməyib mən, əzizim. Əgər ora yaxınlaşmaqla sən birini əzəcəksənsə, imam onu istəməz. Sən o cür toplumda, izdihamda başqasını incidərək, əzərək, zədəliyərək yaxınlaşarsansa, imam elə istəməz. Belə də ki, bizim etiqadımıza görə uzaqdan hardasansa imama salam verdim, mərifətin olsa, onlar alar, imama çatar.
Bizim əqidəmiz budur. Ona görə bizim etiqadımızda, məzhəbimizdə, mənhəcimizdə bu yoxdur ki, əlin dəyməsi qəbul olmaz. Yox, belə bir şey yoxdur. Biz onların kəramətlərini bildiyimizdən, onların seçilmiş insan olduqlarından, məsum olduqlarından, Allah dostları, Allah vəliləri olduğundan biz onların ziyarətinə gedirik. Elə kənardan da ədəblə əli sünüvə qoysun. Əssəlamu aleykə ya Əba Əbdillah. Bilmirəm, fikir veribsiz yoxsa yox. O böyük alimlər adətən bir küncdə kənardan dayanıb duasını oxuyar, ziyarətnaməsini oxuyar, salam. Çünki onlar mərifət əhlidir. Bilirlər ki, burada kimisə əzmək olmaz, kimisə narahat eləmək olmaz, incitmək olmaz. Bu məsələyə diqqət edək və ziyarətdə olarkən dövrümüzün, zamanımızın imamını da unutmayaq. Bu dünyada baş verən hadisələr yaxın orta şərqdə, Qəzzədə, körpə uşaqların, inanın, o bəzi kadrlar var ki, insan baxa bilmir, yəni insanın qəlbi yandırır. Bizdə valideynlik, bizim də balalarımız var. Acizə bir balon, övladın bir yeri ağlayanda canı qoymağa yer tapmırsan. Əgər kənardasansa, dəqiqədən bir zəng vurursan, evlə əlaqə saxlayırsan. Bir görüntülü balığı ovundurmaq üçün görüntülü danışıb onun keyfini, halını düzəltmək istəyirsən. O səbəbdən o məsələlərdə də Uca Rəbbimizdən bütün dünya müsəlmanlarına, xüsusilə Qəzzədə, Fələstində olan müsəlmanlara Rəbbimizdən dualar diləyək və şəhidlərimizi unutmayaq. Çünki şəhidlər sərvərinin huzuruna gediriksə, Qarabağımızın azadlığı uğrunda canlarını fəda vermiş şəhidlərimizi də yad edək. Allah cümlə arzu edən hər kəsə o ali ziyarəti nəsib eləsin. Və hər birimizi arifən bi haqqı olduğu kimi mərifətlə o ziyarəti gedib yaxından dərk etməyi və qayıdıb gələndən sonra əməli baxımdan da ziynət olanlardan qərar versin. Çünki bəzisi ziynət olar, bəzisi gedib gələndən sonra dinə, məzhəbə, məsuma ləkə olar, şeynət deyərlər. Məsələn, hal şahidi olubsuz, deyirlər, getməmiş biriydi, gedib gələndən sonra ta nələr, nələr. Ona görə sən ola bilər fərdsən, amma fərd olaraq din və məzhəbin adını daşıyırsan deyə bu məsələlərdə son dərəcə diqqətli olmalısan. Məsələn, görürsən, ictimai nəqliyyatda bir hicablı qadının bir hərəkətini görəndə o qədər iffətli, o qədər ismətli analarımız, bacılarımız var. Amma dərhal görürsən, deyir, hicablılar hamısı belə. Məsələn, bir namaz qılan, bir yalan danışanda, məsələn, vəd verib, gəl bunu filan vaxtı apar, amma gedir, həmin vaxtda heç namaz qılanı orada tapa bilmir. Deyir ilə bütün namaz qılanlar. Yəni, sən özün fərd olaraq dinin daşıyıcılarının hamısının adına həm ziynət ola bilərsən, həm də ləkə ola bilərsən. Ona görə Allah bizi ziynət olanlardan qərar versin. Ağamız İmam-ı Zamanın zuhurunda təcil eləsin. Ağamızın o nazlı qəlbini bizlərdən razı qərar versin. Allahım, etdiyimiz xəta nöqsan günahları bağışla. Tövbələrimizi qəbul etməmiş bizi öldürmə günə. İlahi, qəlbimizdən kini, külurəti, şeytənəti, vəsvəsəni kənar et günə. Cəmiyyətimizi, xalqımızı bir-birinə rəufi mehriban et günə. İlahi, övladlarımızı əməli salih övladlardan qərar ver. Bizləri övladla imtihana sınağa çəkmə günə. Şəhidlərimizə rəhmət elə. Atalarına, analarına, bütün doğmalarına səbrə əyyubi kəramət elə. Qazilərimiz var aramızda da, bizim canlı şəhidlərimiz var. Allah onlara da sağlam ömür əta etkinə. Allahım,
rəşadətli ordumuzu, müsəlləh əskərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxla günə. Bu vəhdətimizi, bu birliyimizi günü gündən artır günə. Dünyasını dəyişən ata, ana, nənə, babalarımıza rəhmət elə. Qalanlara şərəfli, dəyərli, qiymətli, mənalı ömür nəsib elə. Etdiyimiz duaların qəbuluna Peyğəmbər və onun pak əhl-i beytinə üç ucalı Muhammədi sələvat. Sən düşəndə mərkəbimə Arş-ı əla əsdi qardaş Naləsin gəhvarəsində Şir xarəm əsdi qardaş Dur gedək, dur gedək Dur gedək imkanın olsa Qardaşın dikəsdi qardaş Burada poş divan eşyə Yoxdi poş divan əbəl Fəns adı və Qəbrü və Məşkü və Qəbrü və Düzlük qollardan düşürdü Düzlük qolların düşürdü Qoluna mabi xiləldi Rubəru sində yazanlar Aldığın mərdi əməldi Kərbəla o dəmin musibət Bir gündə başıma Bir gündə gəldi dərdimə Çox gəzdim amma tapmadım dərman əbəl fər Almaram dünyada sənsiz Ay mənim qeyrətli şirik Yatmaram qəbrimdə rahat Öldü sərhəngə dəlirik Qalmaram dünyada sənsiz Ay mənim qeyrətli şirik Yatmaram qəbrimdə rahat Öldü sərhəngə dəlirik Aş gözün qəlbim darıqdı Yatma ey qolsuz vəzir Yar əli sinən misali Bağrım oldu qan Adı və Adı və Nəbəl səz qəbr və Məktəb-i İslamə bənz Qətlgah potəni Gözlərin eyn ol yəqin Qolların həbl ol mətin Eşq və qurban ol Sındır diye Rəbdən cəbini